Benim ömrüm təbiətin ömrüdür. Damlasında, ümmanında yaşadım. Zirvelerin sıkinində, sənində, yağışında, dumanında yaşadım. Sular kimi hey töküldüm çarxa mən. Boş gəlmədim 30'a mən, 40'a mən. 50 yaşda oldum elə arxa mən. Ümidində, gümanında yaşadım. Dərd ürəkdə, əsrin yükü çiyində, ağrı başda, qasırğalar beyində, aha döndüm ürəklərin heyində, kədər oldum, kamanında yaşadım. Ürəyində buz yaşamaq faciə, yarasında duz yaşamaq faciə, çox yaşamaq, az yaşamaq faciə, mən zamanı zamanında yaşadım.